Salam dəyərli müştərilərimiz, Binə qəsəbəsində 160-ın axırında. Elə bil ki, 160-ın axırın dayanacaqla bu evə olan məsafə 600-700 metr, çox uzaqda deyil. Sizə bir dənə 3 otaqlı, tam əşyalı dəyərli müştərilərimiz, tam əşyalı. Bax, tez gəlsəz bunlar da qalacaq evin içində. Bax canım üçün, bax, bax bu. Nədir bu? Ərikdir. Ərik, göy Balaca ərik. ərikdir, göy ərik. Buna kimi hamısı dəyərli. Bu stolun üstündə nə var? Hamısı qalır dəyərli müştərilərimiz. Sizə bir dənə 3 otaqlı ev əlim yandı da. 49 min manata. Qazı, suyu, işığı, interneti, hər şey də var. Bax hamam tualeti. Bu bir ispanisi. Bu ikinci ispanisi. Nasıl diyebilirsin? Onu da belə. Bax, bu da evin dəyərli müştərilərimiz. Bu da evin kuxnası. Gör nə qəşəng kuxnası var dəyərli müştərilər. Həyətinə bir dənə maşın girən həyəti var. Bakı, hidrofonu, pitiminutkası, hər şey var dəyərli müştərilərimiz. Hamısı da qalır bu evin içində. Bax güllü çiçəkli görsən nə qəşəng. Ta qaçış aparatı da var dəyərli müştərilərimiz. Bu evin qiyməti, bu evin qiyməti 49 min manatdır. Real alıcıya yenə də endirim olacaq. Qazı, suyu, işığı, interneti, hər şey də var dəyərli müştərilərimiz.